öz qanları ilə tarixi yazan və xalqımızın nurlu sabaha çıxması üçün öz şirin canından keçən oğullarımızı sizlərə tanıtmağa davam edirik. Bu dəfə isə Kanal 13 olaraq Şamaxı rayonundan olan xüsusi təyinatlı qüvvələrin şəhidi Şirxan Xaməmmədovdan bəhs edəcəyik. Şirxan Xaməmmədov 1998-ci il fevral ayının 9-unda Şamaxı şəhərinin Məlikçobanlı kəndində dünyaya göz açıb. 2016-cı ildə məktəbi bitirib hərbi xidmətə yollanıb. Hərbi fəlsəfəsini yerinə yetirərkən 2016-cı il aprelin 1-də başlayan Lələtəpə uğrunda olan döyüşlərdə iştirak edib, 2017-ci ildə isə hərbi vəzifəsini bitirdikdən sonra hərbiçi arzusunu yerinə yetirmək üçün yenidən hərbiyə xidmətə qayıdır və orduda kəşfiyyatçı kimi xidmətə başlayır. İkinci Qarabağ müharibəsi başlayan gündən Şirxan döyüşlərdə fəal iştirak edib və kəndin bu müharibədə olan ilk şəhididir. O, Şuşa şəhərinin azad olunması uğrunda olan mübarizədə çoxlu sayda yaralı döyüş yoldaşlarının yardım edib və 30-dan çox düşməni məhv edib. Şuşada olan bu döyüşlər zamanı Şirxan 2020-ci ilin noyabrın 3-ündə Qırmızı Bazar adlanan ərazidə qəhrəmancasına şəhid olub və ölümündən sonra Prezident İlham Əliyev tərəfindən Şuşanın azad olunmasına görə vətən uğrunda və hərbi xidmətlərə görə medalları ilə təltif olunub. Şəhidimizin il mərasimi onun adına ucalan bulağın açılışında iştirak etdik. Açılışda Şəhər İcra Hakimiyyətinin başçısı Tahir Məmmədov, şəhid ailələri, Qarabağ qaziləri və şəhər ictimaiyyəti iştirak etdi. Hörmətli qonaqlar və kənd sakinləri, xoş gəlmişsiniz. Bugün biz bura Məlikçobanlı kənd şəhidlərinin abidəsini, xatirəsini əbədləşdirmək üçün hazırlanmış bulaq abidə kompleksinin açılışına toplaşmışıq. Şəhid ailələrinə, onların xatirəsində göstərdiyiniz növbəti diqqətə görə təşəkkür edirik. Məğrur ol, gəlib də oğlun, atanın qoynunu, sarın boynuna, alçaq düşmənin, hər şeyin bir şərəflisi gözəldir. Mən yaşadım şərəflisin ölməyin, Qarabağın dağlarında Qarabağ. Nasıl bu fəryadımı? Bilmirəm, sevinim, yoxsa ağlayım. Adlı tariflərə yazdı şeyizəm. Haqqın dərcahına qatdı şeyizəm. Ay ana, saçını dərddən ağartma. Gəlib gedənlərdən oğlunu sorma. Qara bəxtim deyib yanma alışma. Adını tarixlərə yazdı şeyizəm. Haqqın dərcahına qatdı şeyizəm. Səni böyüdən ana, danışdım sənin kimi. Hayna hay deyirdi, səni əzizləyirdi, sənə laylay deyirdi. Deyirdi mənim balam dağ başında dumandır. Deyirdi mənim balam gitti, qəhrəmandır. İblik ən böyük zirvə donsuz, şəhidlik əbədi yaşam deməkdir. Xalqın hər şəhidi bu millət üçün ən əziz, ən böyük adam deməkdir. Bütün şəhidlərimizə rəhmət. Hər birimizi salamlayıram. Gəldiyiniz üçün təşəkkür edirəm. Hər birimizin borcudur bu şəhidimizin qapısını, evini, ailəsini yoxlamaq. Çünki onlar bir igid, bir qəhrəman verib. Kimlər üçün? Bizlər üçün, körpələrimiz üçün ki, o körpələrimiz yaşasın, bizlər yaşayaq. Necə ki yaşayırıq, necə ki azadıq o igidlərimizin, o qazilərimizin sayəsində. Bütün cəmi şəhidlərimizə rəhmət eləsin və onların anadırlarına səbr etsin. Bütün şəhid anıları və atıların qabarına başlayın. Allah rəhmət eləsin. Axsurayının Səfari kənd, şəhid xüsusi təyinatlı Rəhimov Yalçın qardaşı. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhid ailələrinə Allah səbir versin. Allah qazi qardaşlarımıza da şəfa versin. Allah hamımızdan razı olsun, gəlmişsiniz qardaşımızın il dönümünə. Mən özüm Bakıdan gəlmişəm. Bütün anıların əlindən öpürəm. Var olsun elə anılar ki, belə böyük, belə vətənpərvər, vətəni sevən oğullar böyük. Mən Xaməmmədov, Xaməmməd, şəhid Şirxanın atasıyım. Kanal 13 müdürünə öz minnətdarlığımı bildirirəm, bu çəkilişə göndərdiyinə görə öz minnətdarlığımı bildirirəm. Mənim oğlum xüsusi təyinatda işləyirdi, Xaməmmədov, Şirxan. Bu dəfələrlə bu uşaqlıq vaxtında birinci sinifdə hey elə tapansa ilə oynayardı. Baxardı televizora, bu torpağı sevən uşaq olub. Elə hay elə bu deyirdi, baba, mən tüyəngdən xoşum gəlir. Balacalığında. Deyirdim, götür. Həmən baba bu tüyəngi birinci sinifdə bu həmən bu tüyəngi o düzəldi. Xaməmmədov Şirxan.
Şükürler olsun ki Allah köməkliyle bu xüsusi təyinatçılar bu torpağı əlləriyle, öz qanlarıyla neyin bahası ola ola bunlar xilas elədilər torpağımızı. Bunlarla mən fəxr edirəm. Fəxr edirəm bunlarla. Ayrı baş komandamız Cənab İlham Əliyevə öz minnətdarımı bildirirəm ki, ailə üzvündən. Öz Allah ona can sağlığı versin. Allah üstümüzdən əksik eləməsin. O bir mən balam deyil, bütün elin obanın balasıdır. Biz fəxr edirik ki, belə evladımız var, belə tərbiyə, torpaq sevən uşaqlar olub. Uşaqlığından, uşaqlığından. Bu dəfələrlə elə deyirdi papa, mən Allah qoysa, nəyin bahasına baha olsa, mən elə bir evlad olacam ki, sənin üçün. O torpaqların hamısını alacam. Allahın köməkliyinə. Xamamədov sahibə, Mahmud qızı. Xamamədov Şirxanın anasıya. Şirxan çox sadə bir uşaq idi. Çətinliklə böyüyən bir uşaq idi. Şirxana o qədər arxalanırdım ki, nə bilim, heç inanmırdım ki, ondan sonra mən yanında deyirdim, bir saat Şirxansız yaşamadım. Demə, elə hər şey yalan imiş, həyat davam edin. Getdi əskərliyi Naxçıvanda çıxdı. Təzədən gəldi, bir ay qaldı burada, getdi. Dörd il idi, işləyirdi. Əskərlik qarşıq sahəki Şirxan 6 ildir. 6 saat mən Şirxanı görmədi. İndi də hələ ölümüylə də gözümün yaşı qurudu Şirxandan sonra. Öydən getdi ki, gedib bacıma kömək olacaq. Getdi, amma iş belə gətirdi. Düzdür, çətindir. İndi çətindir, amma görsən ki, hamı sən nətərdir, qarşılayır, hörmət eləyir. Şirxanı itirməyim çox çətindir, çox çətindir. Bir gün il dönümüdür Şirxanın, axırıncı ilidir, hamı gəldi, sağ olsunlar. Elə yolda kimi görürdüm, deyirdim ki, ayın dördü bizə gələr. Elə bilirdim ki, Şirxan da gələcək onda. Bizi kim qağıyıb, kim ahın taşıb, qanla o zivənin izahın taşıb, torpağın üstündə cinahın taşıb, Şamaxı yaxşı bax şəhidin cəyək, Vətənim yaxşı bax şəhidin cəyək.